Salam, günün son xəbərlərini izləyirsiniz. Əvvəlcə qısa xəbər başlıqlarına nəzər salaq. Avropa Parlamenti Azərbaycan rəsmilərinə sanksiya tətbiq edəcəkmi? Sabah Azərbaycanda təhlükəli hava şəraitinin olacağı gözlənilir. Putinə qarşı sui-qəsd oldu. İndi isə daha ətraflı. Milli Məclisin deputatı Fazil Mustafa Azərbaycanda dövlət televiziyasına ehtiyacın olub-olmaması məsələsinə münasibət bildirib. Deputat deyib ki, Azərbaycan dövlət televiziyasına əlavə vəsaitin ayrılmasının mənası yoxdur. Çünki ictimai televiziya fəaliyyət göstərir. İctimai televiziya həmçinin digər bütün telekanallar onsuz da dövlətin siyasətini təbliğ edir. Milli Məclisin deputatı Fazil Mustafa Azərbaycanda dövlət televiziyasına ehtiyacın olub-olmaması məsələsinə münasibət bildirib. Onun sözlərinə görə, xüsusən ictimai televiziya modelində yeni vahid telekanalın yaradılması vacibdir. Bu istiqamətdə düşünmək və islahatlar aparmaq lazımdır. ASTV-də işləyən jurnalistlər isə nəzərə alınmalıdır. Arif Alşanovun ASTV-nin sədri vəzifəsindən çıxarılması məsələsinə gəlincə, millət vəkili əmin olduğunu bildirib ki, bütövlükdə bundan sonra ASTV-də dünya görüşü, düşüncə tərzi baxımından Arif Alşanov kimi tipajda adam olmayacaq. O, Alışanovun Milli Məclisə qarşı ən böyük hörmətsizliyi göstərdiyini, Milli Məclisin iclaslarında gedən müzakirələri telekanalda təqdim etməyi özünün borcu kimi baxmadığını deyib. Bundan başqa deputat deyib ki, sabiq sədr ASTV-ni və ictimai televiziyanı şəxsi bostanına çevirmişdi. Cəmil Quliyevi ictimai televiziyanın sədri təyin ediləndən sonra işləməyə qoymamışdı. İctimai televiziyanı da pul yığmaq vasitəsinə çevirmişdi. Buna görə də bu telekanalların reytingi, baxımlılığı çox aşağı düşüb. Professor Qulu Məhərrəmli Arif Alışanovun vəzifəsindən azad edilməsinə münasibət bildirərək deyib ki, onun işdən çıxarılması olduqca doğru qərardır. Alışanovun işdən çıxarılmasını şərh edərkən isə professor vurğulayıb ki, Alışanovun işdən çıxarılmasına səbəb Şamaxı hadisələri olub. Artıq 2 gündür ki, ASTV-nin sabiq sədri Arif Alışanovun işdən azad olunması geniş müzakirələrə səbəb olub. Sosial şəbəkələrdə və mediada hamı məsələ ilə bağlı fikirlərini bölüşüb. Məsələ ilə bağlı professor Qulu Məhərrəmlinin fikrini öyrəndik. Professorun fikrincə, Alışanovun işdən çıxarılması heç də təəccüb doğuran məsələ deyil. Qulu Məhərrəmli deyir ki, Alışanov jurnalistikadan anlayışı olmayan biri olub və onun işdən azad olunması doğru qərardır. Media müsahibədə də demişəm ki, bu çox deməli, doğru, dürüst qərardır, dürüst addımdır. Gərək çoxdan çıxardılaydı. Çünki bu adam qeyri-peşəkardır, savadı lazım olan səviyyədə deyil. Azərbaycan hökumətində ən zəif vəzifə rəhbərlərindən biridir. Amma bununla yanaşı, bu uzun illər rəhbəri elədi, televiziyanı min arşın quyunun dibinə saldı. O cür ciddi televiziyanı, ənənəsi, tarixi olan bir televiziyanı öz fəaliyyət səviyyəsini yendirdi. Çünki bunun özünün düşüncəsi dar, dünya görüşü məhdud, intellekti yox və bu cür belə bir adamın televiziya rəhbəri eləmək şübhəsiz ki, arzu olunan deyil idi və ölkə prezidenti də çox doğru dürüst qərar qəbul elədi və bunu işdən azad elədi və mən də bunu alqışlayıram. Baxın, o adamın çıxmağına nəyə görə sosial şəbəkələrdə hər yerdə insanlar xüsusi sevincilə qarşılayırlar. Çünki bir çox parametrlərə görə insanın adı məhkəmələrdə hallanır. Televiziya rəhbəri ölkənin ən nüfuzlu adamlarından biri olmalıdır. Yüksək səviyyədə olur. Yəni bunun bütün parametrləri yüksək səviyyədə olmalıdır, yaradıcı adam olmalıdır. Yaradıcılıqdan bir xəbər, yəni həqiqətən adı görün nələrdə hallanır, korrupsiyada, mən nə bilim, rüşvətdə, cinayət işlərində, qətildə, onu orada görünür ki, onun çıxmağına qərar Şamaxıda. Televiziya rəhbəri kimi qalmağa da mənəvi haqqı yox idi və ona görə də çox haqlı olaraq bunu işdən azad elədilər. Azərbaycanda yanvarın 16-sından 17-sinə keçən gecədən başlayaraq 18-i gündüzədək gözlənilən ifrat təhlükəli hidrometeoroloji hadisə ilə əlaqədar Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin sosial sığınacaqları gücləndirilmiş iş rejimində işləyəcək. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən bildirilib ki, kəskin hava şəraiti ilə əlaqədar sığınacağa ehtiyacı olanlar dərhal yaş səviyyələrinə uyğun olaraq yaşayış yeri olmayan 18 yaşdan yuxarı şəxslər üçün sosial sığınacaqda və ya baxımsız, kimsəsiz və sosial təhlükəli vəziyyətdə olan yetkinlik yaşına çatmayanlar üçün sosial sığınacaq və reabilitasiya müəssisəsində yerləşdirəcəklər. Bu məqsəddə müvafiq qərargah da yaradılıb. Vətəndaşlardan gözlənilən təhlükəli hava şəraitində sosial sığınacağa ehtiyac duyan şəxslər Nazirliyin
142 çağrı mərkəzi ilə əlaqə saxlayaraq məlumat vermələri xahiş olunur. Sığınacaqlarda yerləşdiriləcək şəxslər burada yataq, yemək və ilkin tibbi yardımla təmin olunacaqlar. Təhlükəli hava şəraiti ilə əlaqədar Azərbaycanın təhsil müəssisələri 2 günlük tətilə buraxılıb. Bununla bağlı Təhsil Naziri Ceyhun Bayramov əmr imzalayıb. Ceyhun Bayramov Nazirlər Kabinetinin 2019-cu il 16 yanvar tarixli sərəncamının icrasını təmin etmək məqsədi ilə təhsil müəssisələrində təlim-tərbiyə prosesinin dayandırılması barədə əmr imzalayıb. Əmrə əsasən hava şəraitinin kəskin pisləşəcəyi ilə əlaqədar olaraq 2019-cu il yanvarın 17-si və 18-i ölkə ərazisində fəaliyyət göstərən bütün təhsil müəssisələrində təlim-tərbiyə prosesi dayandırılacaq və bununla bağlı bütün tədbirlər təxirə salınacaq. Ermənistan parlamentinin bugünkü iclasında çiçəklənən Ermənistan və İşıqlı Ermənistan fraksiyalarının deputatları arasında qarşı durma olub. İşıqlı Ermənistan fraksiyasından deputat Arman Babacanyan çıxışda Ermənistan hökumətinin xarici siyasətini tənqid edib. Ermənistan mətbuatı bildirib ki, son illər Ermənistanın xaricdəki səfirləri vəzifələrinə əsasən şübhəli bioqrafiyaya və kriminal keçmişə malik olan adamlar təyin olunurlar. Onun sözlərinə görə Ermənistanın Ukraynadakı keçmiş səfiri Andranik Manukyan buna misaldır. Çiçəklənən Ermənistan fraksiyasının katibi Arman Abovyan isə Babacanyana cavab verib. Onu Azərbaycanın tezislərini təkrarlamaqda günahlandırıb. Cənab Babacanyan, yəqin fərqində deyilsiniz ki, mən 3 il Ermənistanın Ukraynadakı səfiri Andranik Manukyanın müşaviri olmuşam. Həmin tezislər ki, siz indi onları burada səsləndirdiniz. İnformasiya məkanına əsasən Azərbaycanın tərəfindən atılıb, sizi nə məcbur edir ki, bu tribunada Neo-Azərbaycan tezislərini təkrar edəsiniz, deyə o bildirib. İşıqlı Ermənistan fraksiyasının deputatları bu vaxt yerlərindən Abovyana etiraz ediblər. Prosesə çiçəklənən Ermənistan fraksiyasından deputatlar da qoşulublar. Nəticədə zalda İşıqlı Ermənistan fraksiyasının rəhbəri Edman Marukyanla çiçəklənən Ermənistan fraksiyasının rəhbəri Grant Mədətyan arasında qarşı durma olub. Digər deputatların və spiker Ararat Mirzəyanın müdaxiləsindən sonra tərəflər sakitləşiblər. Եվ հարգանք մի միանց նկատմամբ։ Պարոն Մարուկ։ Սերվիանın Նովի Պազար շəhərində Rusiya prezidenti Vladimir Putinə qarşı sui-qəsd planlaşdırılan şəxs yaxalanıb. Saxlanılan şəxsin Vahabi dini cəriyanına qulluq edən Armin Alibaşiç olduğu bildirilib. Rusiya prezidenti Vladimir Putinə qarşı sui-qəsd planlaşdıran şəxs Armin Alibaşiç yaxalanıb. Hüquq mühafizə orqanları Alibaşiçin çantasından şübhələniblər. Çantanın içində optik nişangaha malik snayper tüfəngi tapılıb. Armin Alibaşiçin evində aparılan axtarış zamanı çoxlu sayda silah, sursat və partlayıcı qurğu aşkar olunub. Bundan başqa evdə IŞİD bayrağı da tapılıb. Xatırladaq ki, Vladimir Putin yanvarın 17-sində Serbiyaya səfər edəcək. Bir gün öncə Bakı Ağır Cinayətlər Məhkəməsinin qarşısında saxlanılan Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvləri yanvarın 16-sında məhkəmə qarşısına çıxarılıb. İnzibati Xətalar Məcəlləsinin 531.1-ci maddəsi ilə polisə müqavimətdə ittiham olunan cəbhəçi gənclərin işinə Nəsimi rayon məhkəməsində hakim Azər Tağıyev baxıb. Məhkəmədə Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvlərinin hüquqlarını müdafiə edəcək vəkil olmayıb. Prosesi izləməyə gələnlərin də məhkəmədə iştirakına imkan verilməyib. Hər cəbhəçinin məhkəməsinə bir və ya iki nəfər buraxılıb. Nəsimi rayonu 22-ci polis bölməsində protokol tərtib olunub ki, cəbhəçi gənclər məhkəmənin qarşısında polisin qanuni tələbinə tabi olmayıb. Məhkəmədə polis bölməsinin əməkdaşı da protokolda yazılanları təkrarlayıb. Saxlanan fəallardan məhkəmə önündə birinci çıxarılan Azərbaycan Xalq Cəbhəsi Partiyasının Gənclər Komitəsinin sədri Emil Səlimov olub. O məhkəmədə bildirib ki, yalandır, onlar polisə müqavimət göstərməyiblər, tələbinə də tabi olublar. Məhkəmənin qərarı ilə Emil Səlimov və partiyanın təşkilat şöbəsinin üzvü Nicat Abdullazadənin hər birinə 20 sutka inzibati həbs verilib. Gənclər Komitəsinin digər 3 üzvü Nicat Nizamov, Şəmistan Həziyev və Emir Maniyevin hər birinə 200 manat cərimə kəsilib. Cəzalandırılan Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvləri bildirib ki, qərarı qanunsuz və əsassız hesab edirlər. Onlar apellyasiyaya şikayət verəcəklər. Cəbhəçi gənclər yanvarın 15-də Bakı Ağır Cinayətlər Məhkəməsinin qarşısındakı parkda tutulublar. Həmin vaxt məhkəmədə Gədəbəyin keçmiş icra başçısı Salih Rüstəmov, qardaşı oğlu Vidadi Rüstəmli, Azərbaycan Xalq Cəbhəsi Partiya funksionerləri, partiyanın riyasət heyətinin üzvü Aqil Məhərrəmov, Gənclər Komitəsi Məclisinin sədri Ruslan Nəsirov və Nərimanov şöbəsinin sədri Babək Həsənovun işinə baxılırdı. Cəbhəçilər partiyadaşlarının məhkəməsini izləməyə gəlsələr də zalda yer olmadığından prosesdə iştirak edə bilməmişlər. Onlar məhkəmənin qarşısındakı parkda toplaşıb prosesin başa çatmasını gözlədikləri vaxt hadisə baş verib. Azərbaycan rəsmilərinə sanksiya tətbiq etmək məsələsi yenidən Avropa Parlamentində gündəmə gəlib. Onlar bu məsələni sabah parlamentdə müzakirə edəcəklər.
Avropalı deputatlar Azərbaycan rəsmilərinə sanksiya tələb edirlər. Avropa parlamentində ikinci ən böyük fraksiya olan sosial-demokrat fraksiyası yanvarın 17-sində parlamentdə Azərbaycanla bağlı müzakirələrə qətnamə layihəsi təklif edir. Qətnamənin başlıca tələbi budur. Siyasi məhbus problemi həll olunana qədər Avropa parlamenti Azərbaycanla müqaviləyə razılıq verməsin. Azərbaycandakı repressiyalarda iştirak edən şəxslərə Avropa Birliyi ərazisinə giriş qadağan edilsin və onların birlikdə olan bank hesabları dondurulsun. Bugün olan xəbərlər bu qədər. Sabah görüşmək ümidi ilə sağ olun.